Vaxtınız xeyir, hörmətli Füzyo TV izləyiciləri. 3-cü Uşaq Kitab Festivalındayıq. Festival Abu Arenada təşkil olunub. Burada yüzlərlə kitabın endirimli qiymətlərlə satışı, eyni zamanda uşaqlar üçün təşkil olunmuş şov proqramlar, kukla teatrı, nağıl saatı festival ərzində keçiriləcək. Qeyd etməliyəm ki, festival bugündən başlayaraq 7, 8, 9 iyun tarixlərində baş tutacaq. Üçüncü Uşaq Kitab Festivalı ölkədə keçirilən məhz uşaqlar üçün olan yeganə və ən böyük bir tədbirdir. Bu tədbiri keçirməkdə məqsədimiz uşaqların kitaba yönəlməsi, uşaq ədəbiyyatına dəstək olmaqdır. Və ildən ilə görürük ki, hər il ziyarətçilərimiz daha da çoxalır. Uşaqlar bu festivalı böyük həvəslə gözləyirlər. Sevdikləri uşaq yazıçılarını görmək üçün, onlardan imzalı kitab əldə eləmək üçün sevinirlər, tələsirlər. Və biz də təbii ki, bu maraqdan çox xoşbəxtik. Artıq 3-cü ildir ki, uğurla davam edirik. Bu il yeniliklərimiz var, bu il bizim 3 xüsusi günümüz var. Bugün Yaşıl Dünya günü elan eləmişik və həm yaşıl geyimlərdəyik, həm də uşaqlara yaşıl torbalarda bitki toxumları hədiyə edirik. Və ümid edirəm ki, bu toxumlar gələn il təbiətə yüzlərlə ağac olaraq geri dönəcək. Bundan başqa şənbə günü 8 iyun tarixində Milli Geyimlər günüdür. Milli mənəvi dəyərlərimizin təbliği üçün bunu seçmişik və festivalın son günü 9 iyun tarixində mənim nağıl qəhrəmanım günüdür. Uşaqlar sevdikləri nağıl qəhrəmanı obrazında festivala qatıla bilərlər. Və düşünürəm ki, bu tematik günlər həm də uşaqların kitabla bağlı gözəl xoş xatirələrinin formalaşmasına təkan verəcək. Çox gözəl bir atmosfer var. Oxucularla görüş, xüsusilə uşaqlarla görüş, həm müəlliflər üçün, həm bütün kitab sevərlər üçün, kitab nəşriyyatı ilə məşğul olan bütün kollektivlər üçün çox əvəz edilməz bir fürsətdir, çox gözəl bir nailiyyətdir. Uşaqlar bizim gələcəyimizdir əlbəttə. Uşaqların üzü güləndə biz inanırıq ki, dünyanın da üzü güləcək. Uşaqların dünyası yaşıllaşanda, cücərəndə bizim yaşıl dünyamız daha etibarlı əllərdə olacaq. Buna görə inanıram ki, uşaqlarımız üçün, gələcək nəsillərimiz üçün bugün nə qədər yatırım eləyiriksə, nə qədər fədakarlıq eləyiriksə, onlar üçün nə qədər gözəl imkanlar təşkil ediriksə, bunun qarşılığını əlbəttə gələcək nəsillər alacaq. Bu yatırımın başında da, bu imkanların başında da onları kitabla görüşdürmək gəlir. Yəni, kitabı, əlində kitab olan nəsil inkişaf etmiş sivilizasiya deməkdir, inkişaf etmiş insan deməkdir. Yəni, kitabsız inkişaf edən, kitabsız qalib gələn bir cəmiyyət yoxdur. Əgər bir məmləkətdə hər ay bir kitab dükkanı açılırsa, deməli, biz düzgün yoldayıq. Deməli, artıq bizim övladlarımız, bizim çocuklarımız, uşaqlarımız artıq kitab oxuyur, mütaliə edirlər. Bu da Azərbaycanın gələcəyidir. Hal-hazırda uşaqlar mənim, Bəhram əminin oxucuları yaxınlaşır mənə, Həm şəkil çəkdirir, həm kitab əldə edir, həm imza alırlar. Bu da məni bir naşir kimi sevindirir. Əvvəllərə baxanda daha çox maraq var, bu sevindiricidir. İnsanlarımız kitaba qarşı bir başqa dəyişiblər. Və mən bir şey qeyd etmək istəyirəm. Deyir, bütün uşaq kitabları əslində böyüklər üçün yazılmış kitablardır. Burada həm böyük uşaqlar var, öz uşaqlarının əlindən tutub gətirən, həm də balaca uşaqlar var. Ekzoperi demiş, deyir, qəlbinizdəki uşağı qoruyub saxlayın, o zaman hər zaman xoşbəxt olacaqsınız. Düşünürəm ki, bu uşaqlar adına çox gözəl bir tədbirdir. Artıq üçüncüsü keçirilir. Biz də balaca dostlarımızın yanına gəlmişik. Ümumiyyətlə, gələcəyə hesablanan hər şey məhz uşaqlardan başlamalıdır. Uşaqların düzgün, sağlam inkişafından. Burada həm də valideynlə uşaqların da bir ünsiyyəti yaranır bu festival ərzində. Eyni zamanda bu uşaqlar bir-birinlə də bir ünsiyyət qurmağı bacarırlar burada. Yəni, hərə bir ailədəndir təbii olaraq, amma uşaqların burada da bir kommunikasiyası yaranır. Eyni zamanda burada müxtəlif nəşriyyatların kitabları var və bu kitablardan alış-veriş zamanı deyə bilərəm ki, uşaqlar öz əlvan dünyalarına uyğun materialları tapa biləcəklər, faydalana biləcəklər. Burada gün çox gözəl keçir. Burada çox gözəl kitablar var. Mən də kitab almışam. Çox gözəldir. Sizə də tövsiyə edirəm.
Burada cürbəcür kitablar var, tarix kitabları, hekayə kitabları, sonra gəncləməli kitablar da var. Mən də hətta özüm üçün çox gözəl bir kitab aldım. Fatih Sultan Mehmet'dən əlaqəli. Buraya bizi müəlliməmiz Hidayət Əliyeva gətirdi. Ona da çox təşəkkür edirəm.